Dəyərlilər, salamlayıram. Həqiqətən də bu gün bir fərqli tədbirə ev sahibliyi edirik. Tədbir Azərbaycan Mədəniyyət Nazirliyi, Azərbaycan Rəssamlar İttifaqı, Dövlət Rəsm Qalereyası və Xətai Sənət Mərkəzinin təşkilatçılığında keçirilir. Tədbir həvəskar rəssamların İstər və Rəsmlər adlı sərgisidir. Sərgi çox maraqlıdır. Rəngarəng işlər var, rəngarəng yanaşmalar var. Müxtəlif mövzularda, müxtəlif texnikalarda işlənmiş əsərlər var. Bizi çox sevindirir ki, belə bir tədbirə ev sahibliyi edirik. Tədbirin özəlliyi ondadır ki, bəzi rəssamlar var bölgələrdən, bəzi şəhər, Bakının özündən əsərlər göndəriblər bura. Onlar üçün çox fərqlidir ki, onlar bir sərgidə iştirak etmək şansı qazanıblar. Çox zaman bunun üçün ya həvəsləri olmur, ya düşünürlər ki, bu sərgidə biz necə iştirak edək. Bu sərgi məhz həvəskar rəssamlara aiddir. Sərginin özəlliklərindən biri də fərqli düşüncələrin ortaya çıxmasıdır. Mən düşünürəm ki, Azərbaycan rəssamları da gəlib sərgiyə baxacaqlar. Bəzən həvəskar rəssam rəsmdə elə bir hərəkət edir ki, bu çox maraqlı olur və profesional rəssamlar üçün də maraqlı fikirlər kimi ortaya qoyduqları hiss olunur. Çünki həvəskardır, məktəb qutaran adam qaydalara əməl edir. Həvəskar rəssam çox zaman bu qaydalara əməl eləmir. Bəzən elə bir yeni bir qayda yaratmış olur. Bu qaydanı sezə bilən rəssam bəlkə də özündə də dəyişiklik eləməyə imkan tapacaqdır. Əsasıdır ki, belə bir sərgi alındı. Bu gün yəqin ki, yaxın dəqiqələrdə sərgi açılacaq. Təşəkkür edirəm. Fərrux Mirzəlioğlu, 53 yaşım var, həvəskar rəssamam. Deməli, bir nömrəli uşaq gənclər inşa mərkəzində dərnək rəhbəriyəm. Asudə vaxtımda özüm rəsimlər çəkirəm. O mənim uşaqlıqdan öz hobbimdir. Bugün müsabiqədə deməli, hisslər və rəsimlər həvəskar rəssamların mən müsabiqəsində iştirak edirəm sərgisində. Deməli, mən bu gün duyğu adlandırdığım əsərimi deməli, burada sərgidə nümayiş elətdirirəm. Burada bir nakam qızın göz yaşlarımdan söhbət gedir. Yəni ki, onun həyatdan doymamağı, onun deməli, nakamlığı, indi bilmirəm, indi tamaşaçılar indi buna indi qiymət verərlər ki, mən onu necə bir ruzə verə bilmişəmsə, əgər anlayacaqlarsa, mən özümü xoşbəxt sayaram. Mən Qaçayeva Rəhilə, həvəskar rəssamam. Bugün Xətai Sənət Mərkəzinin təşkilatçılığı ilə keçirilən Hisslər və Rəsimlər adlı həvəskar rəssamların sərgisi keçirilir. Bu sərgidə mən Dəniz Qırp Çağı adlı rəsim əsərimi təqdim etmişəm. Mən təbiətə, dənizə olan sevgimi bu əsərdə bildirmişəm. Bugünkü sərgini təşkil edən bütün əməkdaşlara öz təşəkkürümü bildirirəm. Mən Şirvanova Həyat, 42 yaşım var, həvəskar rəssamam. Həvəskar rəssamların təsvir sənətini yaratdıq sərgiyə qoşuldum və Xətai Sənət Mərkəzinin rəhbərliyi tərəfində bu sərgi 60-ın 50-yə çəkin rəsm əsəri qəbul olundu və burada
Dağlarda Maral əsərin təqdim edirəm. Bu yağlı boyaları çox həvəsim olduğu üçün əsasən mənzərələr çox işləyirəm. Rəhbərliyə də öz minnətdarlığımı bildirirəm. Tamam, mən Zümrüd Umudova. Xətai Sənət Mərkəzinin həvəskar rəssamlar üçün təşkil etdiyi sərgidə iştirak etdim və çox sevinirəm ki, əsərim qəbul olundu. Mən həvəskar rəssam olaraq əsasən akrilik boya ilə işləyirəm. Kətan üzərində müxtəlif əsərlər yaradıram. Və son zamanlar pop artistliyimdə daha çox işləyirəm və bu sərgidə təqdim etdiyim əsərdə Afrikalı qadını təsvir etmişəm. Mənim üçün Afrikalı insanların həyatımda çox böyük önəm olduğuna görə bu əsəri seçdim, bu əsəri işləməyin üstün bildim. Bu əsərdə mən Afrikalı qadınların necə rəngarəng, gözəl və zəngin bir təbiətə, zəngin bir görünüşə malik olduğunu vurğulamağa çalışmışam və ümid edirəm ki, çatdıra bilmişəm. Əsərimi qəbul etdiyi üçün, təqdim etdiyi üçün Xətai Sənət Mərkəzinə ürəkdən təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Меня зовут Наджафова Камила. Моя работа под названием «Ханым» была выбрана для участия в выставке «Хисляри Рәсімләр». Я хотела бы выразить благодарность руководству Хетай Сенат Меркези за то, что оно предоставило нам такую возможность показать наши работы. İştirakçılar, hörmətli qonaqlar, hər kəsi salamlayıram. Bildiyiniz kimi bugün Hisslər və Rəsimlər adlı rəsim sərgisində toplaşmışıq. Diqqətinizə çatdırmaq istəyirəm ki, bu sərgidə həvəskar rəssamların, rəssamlığı özünə ikinci peşə sayanların iştirakı bu sərgini digərlərindən daha da fərqləndirir. Həvəskar rəssamların yaradıcılıqlarının dəstəklənməsi, onlara stimul vermək və onların bu sahədə olan qabiliyyətlərini nümayiş etdirmək üçün bu cür platformanın yaradılması sevindirici haldır. Bunun üçün Zahid müəllimə xüsusilə təşəkkür edirəm. Azərbaycan Dövlət Rəsim Qareliyası, Azərbaycan Rəssamlar İttifaqı, Xətai Sənət Mərkəzinin bu cür sərgi və müsabiqələrin təşkil edilməsində öz səylərini birləşdirərək rəssamlar üçün daha geniş imkanlar yaratmağa çalışırlar. Bir daha bütün iştirakçıları təbrik edir və onlara yaradıcılıq uğurları arzu edirəm. İndi isə söz verilir Azərbaycan Rəssamlar İttifaqının sədr müavini, xalq rəssamı Professor Ağəli İbrahimova. Çox sağ ol xanım, əziz həmkarlar, əziz qonaqlar. İlk dəfə olaraq Azərbaycanda, Bakıda həvəskar rəssamların sərgisi açılır. Və Zahid müəllim Azərbaycan Rəssamlar İttifaqının üzvüdür, sənətşünasdır. Hər dəfə bizi yeni bir formanı, yeni bir ideyalarla sevindirir və mən çox sevindim ki, belə bir sərgini açırıq və bir neçə bundan qabaq MDB dövlətlərin ziyalıların Kiyevdə, Ukraynada görüşü vardı. Mən orada iştirak edirdim və orada xalq sənəti haqqında bütün respublikalar deyirdi ki, bizə sənət, deməli, xalq sənəti ölüb, bizə heç kəs işləmir, yaradıcılıq, deməli, tədbiqi sənətlə işləmir. Amma mən dedim ki, biz elə 15 il bundan qabaq Mədəniyyət Nazirliyinin Rəssamlar İttifaqında xalq sənəti bölməsi açmışdı və bizim dahi bəstəkarımız Arif Meylikov və indi də birisi Fəxriyə xanım ki, sol bəstəkarlar, digər hələ bizdə var bu ən məşhur xirurgumuz, burada onun fərdi sərgisi vardı, indi rəssamlar tamamıydı. İş onda deyil, iş onda da ki, hər bir həyata gələn insan düşünəmüşərdəki olmalı. Və siz ki, bugün belə işləri edirsiniz, bir alan dedim, Shakespeare'in bir sözü var, deyir, istək ağlın atasıdır. Yəni elə maqamlar var ki, hansısa bir insan, hamısında sənətə məhəbbət var, amma elə bir insan var ki, qorxur işləmək. Elə insan var ki, ürəyini boşaltmaq istəyir. Bax, xaricdə bildiyiniz kimi pensiya çıxandan sonra kim istəyir də bəstəkar olsun, gelir bəstəkarlığa, kim istəyir rəssam olsun və bunu demək istəyirəm, doğrudan da bir sərgilər, bəzi sərgilər, bəzi işlər var ki, yüksək peşəkar sərgisi. Və Zahid müəllimə biz sərgisini açanlar bizim qonşu, biz bunu rəssamlar tifanına qabul edirik. Və bir gün də müəyyən rəssamları biz qabul edəcəyik rəssamlar tifanına, onların əsərləri burada var. Şundadır ki, insan, ümumiyyətlə bizim peyğəmbərimiz deyir ki, o insan ki, əlinə işdir, onlar azaddırlar. Bu, böyük xoşbəxtlikdir. Ne təsəvvür edin ki, bir gün müasir işlərdən biri, Van Gogh'un işləri 500 milyondan çox satılır. Amma heç yerdə oxumur. Heç yerdə maddiləyən istəzal,
Ama onların eserleri milyonlarla. Bir adam dedim ki, kimin sesi ressam odası. Leonardo da Vinci, Giotto'nun yanında bir kişi aldı o. Bir iki ay olur. Kraskalar rengi. Yani en vacip yüreğden gelen, ruhtan gelen hissiyatlardı. Ve bir gün ben gördüm ki bütün bu eserlerde senin birliği var. Biz ki insan peşekar olanda şirleştiniz ki böyle çeksem dizdi, böyle çeksem. Ama siz o kadar azatsız ki. Ne cesliyorsunuz? Biz gözük ki bir en de maralı bir şey. Hiçbir eser birbirine okşamak. Ne mevzuda, ne bir şeyde. Dedim istedim ki bu büyük hadisedi. Azimizden ressamlar falan medeniyet seviyesinde. Zaten ben size meşe doğrudan da son illerdi ben. Bir adam intervü veriyorum. Diyorum ki Novruz'la alakada 10 gün bundan sonra burada sergi açıyordu. 1700 o vakti yani. Şimdi Allah bile 2 milik geçir. Yani bugün böyle sergiler, böyle işler insanlarda, bizim balalarımızda senede büyük bir muhabbet var. Bundan başka her bir uşak, her bir insan özünün tarihini bilmelidir. Özünün medeniyetini, türbece mevzularda sergi olur. Zahid Mehmet ise Azimler Resam Latifan'ın öz adında alemin adında. Sevmimi dilemen sana katılıp göre gelirsin. Çünkü sen elediğin işi Azerbaycan'da hiç güzel. Siz bunu bilmezsiniz. Peki ben yok. Bütün burada yıkışan insanlar, televizyon vasıtasını. Ben çok sağ ol, ben dilerim televizyon gelip çekiyor. Böyle bir hadise. Sağ olsunlar, yazıya çekip gelirler ve bu böyle bir günü Azerbaycan'a bayram davağı hesabına. Allah hamımıza can sağlığı versin ve sizin senette uğurlar arzularım. Sağ olun. İndi isə söz verilir Xətai rayon icra hakimiyyətinin baş məsləhətçisi İsrafilova. Hörmətli tədbir iştirakçıları, hörmətli qonaqlar, mən sizin hər birinizi salamlayıram. Sizin hər birinizə uğurlar arzulayıram. Əslində bizim seyr etdiyimiz əsərlərin hər birində fərqli duyğular, fərqli hisslər, fərqli emosiyaların şahidi olduq. Əsərlərin hər biri çox rəngarəngdir, bahar ruhu hiss olunur. Sizin hər biriniz qalibsiniz. Sizin hər birinizin bu müsabiqədə iştirak etməyi artıq sizin bir uğurunuzdur. Təşəkkür edirəm sizlərə, uğurlar bir daha. Çox sağ olun. Söz verilir Xətai Sənət Mərkəzinin direktoru Zahid Əvəzov. Bütün izləyiciləri salamlayıram, sərgi iştirakçılarını salamlayıram. Çox sevindik ki, belə bir tədbirə ev sahibliyi edirik. Qalan fikirləri dediyi tədbir, nə tərə hazırlarım, nə tərə geçirib, hamınız görmüşsünüz. Çox düşünürdüm isə vaxtı ki, belə bir tədbir eləyək. Nə tərə eləyək, həvəskar rəssamlarından bir tədbir eləyək. Axırda belə bir qərara gəldi ki, bir elan verək. Ən azı 50-60 nəfər də əsəri göndərmişdilər, ancaq xəbərləri olmadı, son zaman əsəri çatdırmadılar bura. Bu gün də əsvazi teləm var ki, mən əsər gətirin, sərgi artıq qurulub, ona görə çətindir bunları açmaq. Biz işləşirik, Azərbaycan nə qədər həvəskar rəssam var, düzdür, təsvir sənətdən söhbəkidir, tətbiq sənətdə çoxdur, ola bizim fərqli tətbiqi sənət ustaları var, təsvir sənətdə baxsan, bəlkə də bir belə, bəlkə bundan da çox əlavə həvəskar rəssamımız var ki, bu sənətlə məşğul olurlar. Həvəskar məşğul olmağın müsbət şeyi ondadır ki, insanlar müəyyən vaxtlarda öz emosiyalarını nə ilənsə həll eləməyə çalışırlar, rahatlanmağa çalışırlar, nə ilənsə oturub duyğularını bir varağa köçürürlər, bu hisslərini göstərməyə çalışırlar bir şeylə. Bu daha müsbətdir ki, başqa yerdə yox, sırf ən yaxşı bir yaradıcılıqda özlərini göstərirlər. Bu, həmin insanların həm rahatlanmağına şərait yaradır, həm də boş vaxtlarını səmərəli gestirirlər. Bugün də mən elə bilirəm ki, burada kimlərsə, kimlərindənsə həvəskar rəssamlar bir-birlərindən tanışır oldular, bir-birlərinin yaradıqlarından tanışır oldular, bir-birlərindən təcrübələrini bölüşdülər. Bu bizi çox sevindirir ki, belə bir tədbirə ev sahibliyi edirik. Həqiqətən də şirin arzuları yaşadıq ki, belə bir tədbir bizdədir. Qabaqdan da Novruz bayramı gəlir, hamımızın da Novruz bayramını təbrik edirəm. Tədbirdə əlavə 4 mükafat olacaq. Birinci, ən yaxşı həvəskar rəssama hədiyə verəcəyi. Bəziləri yaşlarını orada qeyd eləmişlər, bəziləri qeyd eləməmişlər. Ona görə biz məcburuq burada seçək. Ondan sonra bir başqa ixtisaslar üzrə oxuyan tələbələr var. Onların əsərləri var burada. Onların içindən bir dənə ən yaxşı tələbə əsərinə mükafat verəcəyi. Bundan başqa jurinin seçdiyi bir əsərə hədiyə verəcək. Bir dənəsində sizlər orada kağız qoyulub, qələm qoyulub, zalı gəzib, ən bəyəndiyiniz əsəri nömrəsindən qeyd edəcəksiniz. Onların içindən
o hansı əsər daha çox saat topladısa, o adama xırda da olsa bir hədiyyəmiz olacaq. Hər bir özü də görsü maraqlıdır, hər fərqli yanaşıbdır. Bəzən olur ki, profesyonel rəssamın elə bilmədiyin deyəndə onlar qaydan işləməyə çalışır. Qaydasız bir işlər görüb həvəskar rəssam ortaya bir şey qoyub, o da çox maraqlıdır. Bəlkə də həvəskar rəssamlarımızın da bu sərgiyə gəlməyi maraqlı olardı ki, onlar da gəlib öz onların içindən nəsə qaydasız bir şeyi görə bilərdilər. Bu daha bəlkə onların da yaradıqlarına müsbət təsir edə bilərdi. Sərgi yəqin ki 2-3 gün arası davam edəcək. Gəlib əsərlərə bu gün, sabah, o biri gün gəlib dost-tanışla gəlib sərgiyə baxa bilərsiniz. Dostları yönləndirə bilərsiniz, gəlib baxa bilərlər. Bu işlərimizi elə biz istəyirik ki, sərgi tək açılmağının deyil, açıldı, hamı yığıldı, baxdı, yox. Biz istəyirik ki, sabah, bax ki, bir tələbə əsəri var burada, sabah kollektivi ilə, sinif yoldaşları ilə, tələbə yoldaşları ilə gəlsin, bir ailə, kimsə həvəskar rəssamdır, öz rəfiqələri ilə gəlsin, dostları ilə gəlsin. Çünki sərgiyə gəlmək əslində muzeyə getmək kimi, teatra getmək kimi, kino getmək kimi bir şeydir. O əslində bir zaman-zaman sərgini gəldiksə, hiss edirsən ki, burada başqa şey, başqa bir dünya var, hər bir əsərin özü. Hər bir əsərdən bir kitab yazmaq olar, yazırlar da. Məsələn, fərqli dünə yaradıcılıq ustalarının əsərlərindən bir əsər üçün bir kitab yazıblar, elə bu təhlil edirlər, hər öz bildiyi kimi təhlil edir, qutara da bilmirlər. Yəni, bu hər bir əsərdə bir kitab var, bəlkə bir yox, 5 kitab var. Ona görə biz çox istəyərdik ki, gənclərimizi, qonaqları, Bakı sakinlərini sərgimizə gəlsinlər, tədbirlərimizə gəlsinlər, izləsinlər. Gəlsinlər, həm boş zamanlarını səmərəli geçsinlər, həm də istirahətlərini düz qursunlar, həm də ki, qalariyada bir hərəkət olanda qalariyada bir istilik olur. Söhbət çox zaman soruşurlar ki, əsər satılır mı? Satılır başqa söhbətdir. Qalariyada əsər satılmaq ikincidir. Birinci, qalariyaya baxıcı var mı? Kimsə gəlir, gəzir mi qalariyana? Bu sualı vermək lazımdır məncə. Biz çox zaman adamlara deyirik ki, satış yox, qalariyaya baxıcı var mı? Bu sualı verin. Çünki əsas insanların bu mədəni zövqünün formalaşmasına xidmət edən, mənəviyyatını tamamlayan işlərdən biri də rəsmi qalereyalarıdır. Söhbət bu qalereyadan yetmir. Başqa qalereya olsun, dövlət qalereyalar olsun. Siz çox istəyirdiniz ki, bu qalereyalara hərəkətinizi biraz artırarsınız. Çünki əsasən uşaqlara, çünki uşaqlar böyüyəndə bu hissləri yaşayırlar. Hə, mən 10 yaşımda haradasa olmuşdum, 5 yaşımda haradasa olmuşdum. Çünki insanın xatirəsində müəyyən şeylər qalır. Həmişə hər şey qalmır. Adam 20 yaşı var, soruşsan 5 yaşında nə olub, 2 şey, 3 şey yadda salacaq. Bəlkə də bunun biri də belə olacaq. Mən çox istəyərdim ki, gələcəkdə dostlarımla, rəfiqələrimlə gəlib bura gəzəsiniz, kimisə uşaqlarla, qohumlarla, dostlarla gəlib gəzəsiniz. Həm qalereya bir istilik gələr, həm də sizin özünüzdə də bir mənəvi tamamlanma əmələ gələcəyini hiss edəcəksiniz. Təşəkkür edirəm. Hamımızı xoş gördük. Əziz həmkarlar deyir. Hamımız mənəsinə bir yerdə həvəskar rəssamıq. Mən yəqin ki, həvəskar rəssamların ən yaşlısıyam, 63 yaşım var və ilk dəfə fırçanı əlimə almışam, 4 il buna bağlamışam, 59 yaşında fırçanı, kətanı əlimə almışam və o gündən bugünə qədər 200-ə qədər rəsim artıq çəkmişəm. Bu rəsim qaleriyasında çox gözəl sərgimizdə keçirildi. Ya demək istəyərdim ki, istədiyiniz peşə ilə, istədiyiniz işlə hansı yaşda istəyirsiniz başlaya bilərsiniz, yəni gec olmur. O, bizim bir atalar sözü var ki, 40-lı örgənə görüldü çalar, bizə aid deyil. Yəni, hər ya hansı yaşda olur olsun, biz istədiyimiz işlə məşğul ola bilərik. Hamınıza uğurlar. Sağ olun. Sərgi iştirakçılardan da öz ürək sözlərini demək istəyən varsa, səhnəyə dəvət edirik. Hər kəsi salamlayıram. Təşəkkür edirəm hamıya, başqa qayıt müəllim olmaqla, ağali müəllim olmaqla ki, bizə bu cür gözəl şəraiti yaradıb. Bir vaxtlar mən bilirəm ki, burada olan hər kəs bura zövqlə gəlirdi, bütün sərgiləri izləyirdi, baxırdı. Amma indi bizim əsərlərimiz burada sərgilənib. Bunun üçün də Zahid müəllimə təşəkkür edirik. Xətai Sənət Mərkəzinə təşəkkür edirik ki, bizə belə gözəl şərait yaradıb. Xətai Sənət Mərkəzi məncə Azərbaycanda qalereyalar arasında ən belə deyək də gözəl, ən gözəl tədbirlərin keçirildiyi bir sənət mərkəzidir, qalereyadadır və mən çox xoşbaxtam, bilirəm ki, siz də hamınız mənimlə razısınız ki, yəni bizim bugün əsərlərimiz bu qalereyada sərgilənib. Bir daha təşəkkür edirəm, çox sağ ol deyirəm.